Merhaba. Sağ ol. Özür takdimine. Adım Fatma Kumsal'da, 14 yaşım var. Başlamadım 8 ayı oldu. Ve 8. sınıf Neçen şahidiyim. sınıfta? 8. sınıf şahidiyim. Yaxşı, 8. sınıf. Bugünkü tədbirdə iştirak edirsən, elədir? Bəli. Nə tədbirdir belə? Sənin baxışın var, resim müsabiqəsidir. Burada çox rəssamların, uşaqların resim müsabiqəsi, malik insanların da işləri var. Mən də öz əl işlərimi burada sərgilənmək üçün gətirdim. Bu əsərin haqqında nə deyə bilərsən? Bu əsərin haqqında demək istəyirəm ki, bu adi bir həyat mənzərəsidir. Yəni ki, fikrimdə bu keçdi. Çəkməyəni gördüm, bu şəkildə natura bir şəkildə. Yəni bunu da rəssam işləmişdim. Biraz uzun bura bir dəyişiklik elədim. Öz fikrimi bu təqdimdən istifadə edərək çəkmişəm. Bakıma, sərgilərdə tez-tez iştirak edirsən? Bəli, tez-tez şəkillər göndərirəm, amma ilk dəfə Xatay Sənət Mərkəzindəyəm. Mən sərgilərdə iştirak edirəm. Harada yaşayırsan? Mən Bakı Maştağı kəndində yaşayıram. Yaxşı. Rəsmi sənə kim öyrədir? Mən rəssam rəsmini Allah nazarı vermək istəyirəm. Mən amma 6 yaşından 5 yaşından da özümün şəkillərini də çəkirəm, boyalarını istifadə edirəm. Mən il yarım Bakı Xanlıqda Asılı Vaxt Mərkəzində rəssamlıqla məşğul olmuşam. Müəllimə nəfrət mənim. Amma belə 6 yaşından məşğul olmuşam. Daha da çox gözümü çəkdikcə, Allahın mənim verdiyim istəyirəm. Əsas sual, gələcəkdə rəssam olmaq istəyirsən? İnşallah. Sən istəyirsən. Bəs evdəkilər? İnşallah. Onlar da deyiblər ki, sən hansı ki, sən əsəri qurulun var, hansı ki, hansı olmaq istəyirsən, Allah qoysa inşallah biz də sənə kömək edəcəyik, biz də sənə yardım olacaq, sənə həvəs verəcəyik. Yəni, evdə deyən olmayıb ki, qız uşaqsan, sən rəsimlə nə işin var? Xeyr, mənim atamın əmsi olur da rəssam olur. Rəssam, aha. Deməli, nəsildə rəssamlar var. Bəli, anamın da əsli təvəkkül kəlim, həm şairdir, həm rəssamdır. Çox gözəl, çox gözəl. Əzim Əzimzadədən ki, rəssamlar. Əzim Əzimzadədə də olan rəssamlardan onlar var. Yaxşı, çox gözəl. Çox sağ ol Fatimə, sənə uğurlar. Çox sağ ol, mənə təşəkkür edirəm.